Çıxış üçün səhnəyə Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Metodika və Xüsusi Pedagoji Kafedrasının müdiri, sənətşünaslıq üzrə fəlsəfə doktoru professor Elnarə xanım Məmmədova dəvət olunur. İlk öncə bu gözəl layihənin rəhbərinə, çox hörmətli Ayla xanım Kərimova Zəkəriyə təşəkkürümü bildirirəm və qeyd eləmək istəyirəm ki, Ayla xanımın dissertasiya işi Sevda xanımın yaradıcılığına həsr olunub. 28 noyabr 1939-cu ildə Ziyalı ailəsində Sevda xanım dünyaya göz açıb. Onun babası tanınmış tərzan Qurban Primov, atası görkəmli dramaturq, yazıcı Mirzə İbrahimov. Anası isə gözəl fortepiano ifaçısı Sara xanım Primova idi. Təsəvvürünüzə gətirin ki, hansı mühitdə Sevda xanım böyüyüb boya başa çatdı. Tələbə illərində Sevda xanım gözəl bir məktəb keçib, iki fakültə bitirib. Fortepiano fakültəsini, bir də bəstəkarlıq fakültəsini. Fortepiano sinifində o tanınmış pianoçu Mayor Rafaç Brennerin sinifini bitirib və bəstəkar fakültəsində Dahi Qara Qarayevin sinifində təhsil alıb. Qara Qarayev öz yazılarında həmişə qeyd eləyirdi ki, Sevda xanım gələcəkdə çox tanınmış və gözəl bəstəkar olacaq. Elə də oldu. Onun əsərləri nəinki Azərbaycanda, bütün dünyada tanınır, səslənir. Olsun MDB respublikalarında, Türkiyədə, Fransiyada, Amerika Birləşmiş Ştatlarında çox gözəl qəbul olunub Sevda xanım musiqisi. Sevda xanım əvəz olunmaz insandır. Sevda xanımın ürəyini duymaq üçün onun musiqisini tanımaq lazımdır. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm sizə və dəvət edirəm Sevda xanımın gözəl musiqisini dinləməyə. Çox sağ olun. Sən məni yad et. Sözləri Nəriman Həsənzadənindir. Solist Azərbaycan Respublikasının xalq artisti Gülnaz İsmayılova, müşayiət edir Nigar Hüseynzadə. Gölgesi
tez gəl, sözləri Nizami Gəncəvinindir. Əsər Nizami Gəncəvinin 840 illiyinə həsr olunmuşdur. Solist Azərbaycan Respublikasının əməkdar artisti Fəridə Məmmədova, müşayiət edir Svetlana Əhmədova. Səninlədir canım mənim, sözləri Nizami Gəncəvinindir. Əsər Nizami Gəncəvinin 850 illiyinə həsr olunmuşdur. Solist Gülnaz İsmayılova, müşayiət edir Nigar Hüseynzadə.
Yaşa ülvi məhəbbətim. Sözləri Hökümə Billurinindir. Solist Azərbaycan Respublikasının əməkdar artisti Səbinə Əsədova. Müşayiət edir Svetlana Əhmədova. Laylay, sözləri Mirzə İbrahimovundur. Solist Fəridə Məmmədova, müşayiət edir Svetlana Əhmədova. Müzik
Oyan Bülbül, sözləri Mirvari Dilbazinindir. Solist Səbinə Əsədova, müşayiət edir Svetlana Əhmədova. Vokaliz. Vokal silsiləsindən Əlcəzair xalq mahnısı mövzusunda 4-cü vokaliz. Solist Gülnaz İsmailova, müşayiət edir Nigar Hüseynzadə. Oh.
7 sonet vokal silsiləsindən Sənin Sədaqətin, sözləri Adil Babayevindir. İfa edir Fəridə Məmmədova, müşayiət edir Svetlana Əhmədova. Vokalist, vokal silsiləsindən ikinci vokalist, solist Gülnaz İsmayılova, müşayiət edir Nigar Hüseynzadə. Thank you.
Vətənin hüsnü sözləri Mirzə İbrahimovundur. Solist Azərbaycan Respublikasının əməkdar artisti Fərid Əliyev. Müşayiət edir Günel Rəhimova. Xoş günüm, xoş nəfəsim, cisimdə canım.